Salam değerli izleyiciler, değerli tamaşaçılar. Reaksiya TV'nin efirində yayımlanan siyasi reaksiya verilişinin saat 14-də olan canlı yayın buraxılışında hər birinizi xoş gördük. Sizlərlə mənəm, Lusif Məmmədsoy. Değerli tamaşaçılar, bugünkü müzakirəmizdə bölgədə və regionda ümumilikdə baş verən proseslərdən bəhs edəcəyik. Cənab Prezident İlham Əliyevin dünən Laçında keçirdiyi mətbuata verdiyi açıqlama zamanı çox maraqlı detallar da önə çıxdı və Cənab Prezident bildirdi ki, müstəqillik xülyası kimi statusda xülya olaraq qalacaq onlar üçün və eyni zamanda növbəti bir mesajını da vermiş oldu ki, ya həmin o separatçılar Azərbaycana biyət eləyib, yalvarıb belə demək mümkünsə əftiriyəcək, biz o zaman amnistiyayla bağlı düşünərik. Bunun ikinci bir variantı, alternativi yoxdur, əks halda onların başını əzəcəyik yenidən həm də o dəmir yumruqla. Hər halda top qarşı tərəfdədir. Onlar hansı addım atacaqlar, atmayacaqlarsa da belə görünür ki, Xankəndidə növbəti antiterror əməliyyatı məhz Xankəndidə başlayacaq və bunun üçün də bizim imkanlarımız da kifayət qədər genişlənib. Nəyə görə? Çünki qardaş Türkiyədə keçirilən Cumhurbaşqanı seçimlərində cənab Sayın Erdoğan növbəti dəfə, dördüncü dəfə artıq Türkiyənin Cumhurbaşqanı seçildi, Türkiyənin 13-cü prezidenti oldu. Hər halda təbrik edirik, bir daha vətənə millətə xeyirli uğurlu olsun deyirik. Və digər tərəfdə isə bizim daha bir Zəngəzurda ciddi bir maneə çevrilən İran da baş özünə qarışıb, Talibanla ciddi sərhəd toqquşmaları müşahidə olunur, nəticədə ölənlər və yaranlar da kifayət qədərdir. Dəyərli tamaşaçılar, qeyd edim ki, bugünkü efirimizin qonağı Ümid Partiyası sədrinin müavini çox hörmətli Tamilla Qulamidir. Xoş gördük Tamilla xanım. Hoş gördük. Mən də sizi və Reaksiya TV izləyicilərini salamlayıram. 28 may dünən Cümhuriyyət günümüzüydü, müstəqillik günümüzüydü. Bu gün münasibətilə bütün Azərbaycan xalqını təbrik edirəm. Azərbaycan üçün Azərbaycan tarixində böyük və önəmli günlərdən biridir, böyük bayramdır. Bir daha xalqımızı təbrik edirəm və bütün cəmiyyətimizin demokratik şəffaf olmasını və xalqımızın problemlərinin, sosial, siyasi, iqtisadi problemlərinin həll olunmasını diləyirəm. Mən də sizin sözlərinizə qoşuluram. Cümhuriyyət Respublika günü münasibətilə bütün Azərbaycan xalqını sizi təbrik edirəm. Ürəkdən Allah cümhuriyyətçi babalarımıza rəhmət eləsin, bizə dövləti miras qoyan babalarımıza rəhmət eləsin. Onun tanınması üçün aylarla zülm çəkən, əziyyət çəkən Topçubaşov başda olmaqla bütün babalarımıza Allahdan rəhmət diləyirəm. Məkanları cənnət, ruhları şad olsun. İnşallah bu gündə daha bir əlamətlər gündür. Türk dünyası üçün bugün İstanbulun fəthi günüdür. Fatih Sultan Mehmet'e de Allah'tan rahmet dilerim. Bugün 1453, bəli, 29 may. Her halda 570. il dönümü dərdi. Bəli, bəli, eyni zamanda. Deməli, Tamilla xanım, biraz önce girişdə də vurğuladım. Cənab Prezidentin Laçın səfəri, orada səsləndirdiyi fikirlər, Laçınların o bölgəyə, öz atababa yurdlarına qayıdışı. Buna keçməmişdən öncə mən izləyicilərimizə də səsləndirəm, dəyərli tamaşaçılar. Lütfən bizə dəstək göstərmək istəyirsinizsə, yayımımızı bəyənin maksimum şəkildə və paylaşın. Çoxlu sayda şərhlər də yazın lütfən. Buyurun Tamilla xanım. Mən də ölkə başçısının Laçındakı çıxışına qulaq astım təbii ki. Dedikləri ifadələr çox sevindirici idi. Həm də ona görə ki, məhz Reaksiya TV efirində Ümid Partiyasının sədri İqbal Ağazadə köçürülməklə bağlı daha sonra bizim ərazilərdə, bizim torpaqlarda yaşayan erməni əsilli vətəndaşlarla bağlı çox konkret və əlamətdar olan xüsusi ifadələr səsləndirmişdi, fikirlər səsləndirmişdi, hakimiyyətə də təklif vermişdi bu məsələ ilə bağlı ki, Ermənistanda, daha doğrusu Azərbaycan ərazisində yaşayan ermənilər, separatçılar, hər birisi əgər Azərbaycan vətəndaşı olmağını qəbul eləyəcəksə və separatizm əməllərindən əl çəkəcəksə, Azərbaycanda yaşayacağını və heç bir yerə köçüb getməyəcəyini Azərbaycanın qanunları ilə bizim qanunlara tabi olacaqlarsa, bir amnistiya həyata keçirmək olar. Təbii ki, Azərbaycanın demək, qəhrəman igid övladlarının, vətəndaşlarının qanına əlləri batmış demək qatillərdən söhbət gedə bilməz. Bilirsiniz ki, onsuz da həmin qatillər istər Xocalıda olsun, istər 2020-ci il 2-ci Qarabağ savaşında olsun, Azərbaycanlıların qanına əli batan qatillərin heç biri onsuz da Azərbaycan vətəndaşlığını qəbul etməyəcəklər. Zaten bilirsiniz ki, biz sonuncu 2-ci Qarabağ müharibəsində, vətən müharibəsində 44 günlük savaşda Arayıq Arutunyan belə axtarışa vermişik. Onu kifayət istədikləri qədər gizlətməyə çalışırlar. Bəzən biz deyirik ki, rahat şəkildə keçib gedə bilir. Hələ ki, bunun heç bir halda biz şahidi olmamışıq ki də, demək, onun tutuqlanması ilə bağlı hər hansısa bir əməliyyat həyata keçirdə bilək. Biz bunu beynəlxalq axtarışa vermişik, bir qatil kimi axtarışa vermişik, terrorçu kimi
vermişik və bununla da bağlı bilirsiniz ki, Beynəlxalq Cinayət Məhkəməsinə çox rahat şəkildə 2020-ci ildə törədilən hadisə olduğuna görə bunu demək əlimizdə fakt kimi də göstərə bilərik. Bundan əlavə demək çox sevindirici haldır ki, Laçına bizim vətəndaşlarımız köçdülər, əhalimiz köçdü, Laçın əhalisi köçdü. Şükürlər olsun. Orada sosial-iqtisadi vəziyyət bilirsiniz ki, iş yerlərinin açılması məsələsi də gündəmə gəlir. Bunların hər biri təbii ki, zaman-zaman yerinə oturacaq. Tədricən hər biri yerinə oturacaq. Çünki illər öncədən də bizim əsas istəklərimizdən biri ondan ibarət idi ki, torpaqlarımız işğaldan azad olsun. Çox şükürlər olsun ki, torpaqlarımız işğaldan azad oldu. Biz çox qismi, təbii ki, nəzarətimizdə olmayan torpaqlarımız var. Xocalı var, Xankəndi var, Əsgərən var. Bax, bu nəzarətimizdə olmayan torpaqlarımızın nəzarətimizə keçməsi üçün bilirsiniz ki, 2005-ci ilə qədər Rusiya sülhməramlı adı ilə bizim torpaqlarımızdadır, fəaliyyət göstərir. Ona qədər biz mütləq şəkildə Azərbaycan iqtidarı da, Azərbaycan dövləti də mütləq şəkildə 2025-ci il post sülhməramlı dönəminə qədər əlindən gələn etməyə çalışmalıdır, bütün siyasətini elə yönləndirməlidir ki, rahat şəkildə bütün fəaliyyətini bizim torpaqlarımıza həyata keçirsin və bizim üzərimizə böyük yük düşür, daha doğrusu. Həm Cənubi Qafqazda böyük yük düşür, həm özümüzün ərazimizdə böyük yük düşür. Biz bununla da, yenə də qeyd edirəm ki, zaman gələcək, ölkəmizdə də sosial, siyasi, iqtisadi problemlər hər biri öz həllini tapacaq. Biz zaten bunun üçün çalışırıq. Biz zaten Azərbaycan iqtidarına da problemlərin həlli istiqamətində təkliflərimizi təqdim edirik. Amma dövlət məsələsində, ərazi bütövlüyü məsələsində ki, bütün dünyada hal-hazırda ərazi bütövlüyü məsələsi, müharibələrdən qaçılmaq, savaşdan uzaqlaşmaq məsələsi gündəmdədir. Bilirsiniz ki, qonşu ölkələrimiz belə Ukraynada savaş gedir. Rusiya işğalçı mövqeyini sərgiləyir ora, torpaqlarına çox mənfurcasına deməli addımlar atıb, hansı ki, o Rusiya idi ki, Azərbaycana da işğalçı siyasət həyata keçirdib. Post Sovet ölkələrinin hər birinə bu işğalçı siyasət həyata keçirdib. Çünki əsas məqsəd ondan ibarətdir ki, post Sovet ölkələrindən caynağını çəkməsin. Bunun üçün də əlindən gələn etməyə çalışır. Bilirsiniz ki, Ermənistanın əlinin altındadır, Gürcüstanda, Şimali Osetiya, Abxaziya, demək, ərazi bütövlüyünün qorunmaması istiqamətində əlindən gələn etməyə çalışıb Rusiya ki, Gürcüstan da ərazi bütövlüyünü demək, əl uzatsın, Ermənistan məsələsini Azərbaycan üzərinə istifadə edir, Azərbaycanın ərazi bütövlüyünü bilirsiniz ki, bugün biz suverenliyimizə görə ərazi bütövlüyümüzün qorunması və suverenliyimizin tanınması üçün Ermənistanla sülh müqaviləsi imzalaya bilmirik. Niyə görə? Həm Ermənistan iki tərəfli oynayır, iki başlı oyunun, həm də Rusiya əlindən Ermənistanı çıxartmaq istəmir. Çünki Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi imzalanarsa, nə Rusiya Cənubi Qafqazda bir fəaliyyət göstərə biləcək, nə də İran sərhədləri ilə bağlı Ermənistan mənim qırmızı xəttimdir deyə bilməyəcək. Çünki Ermənistan və Azərbaycan sülh müqaviləsi imzalayıbsa, hər ikisi də öz ərazi bütövlüyünü və suverenliyini tanımış olacaq. Yəni bu məsələlərdə Rusiya da istəmir bunu. Eləcə də, bax, mən nəyi gətirdim sözümü ki, bugün dünya ərazi bütövlüyü və savaşdan qaçmaq, müharibələrdən qaçmaq uğrunda savaş aparır, mübarizə aparır. Bugün ölkələrin daxilindəki olan problemlər ölkənin özünə aiddir. Ona görə də biz ölkə daxilindəki problemləri xüsusilə də Azərbaycan daxilində demokratiya carçısıyam deyərək danışan adamlar həmin o demokratiyanı ölkə daxilində həll etməyə çalışmalıdır. Demokratik şəraitin, şəffaf cəmiyyətin yaradılması üçün vətəndaş cəmiyyəti də, kütləvi informasiya vasitələri də, siyasi institutların hər biri sözü bir yerə qoyub birlikdə işləməlidir. Daha, məsələn, seçkilər bilirsiniz ki, demokratiyada bir prosedurdur. Demokratik seçkilər heç də ölkəyə demokratiyanın gətirməsinin göstəricisi deyil, əsas amillərindən biri deyil. 1992-ci ildə də Azərbaycanda demokratik seçkilər keçirilmişdir, rəhmətlik Əbülfəz Elçibəy seçiləndə də. 1993-cü ildə də rəhmətlik Heydər Əliyev seçiləndə belə demokratik seçkilər keçirilmişdir. Bu seçkilər, demokratik olan seçkilər ölkəyə demokratiya gətirdi mi? Yox. Demək ki, seçki sadəcə demokratiyada bir prosedurdur. Biz sadəcə olaraq, cəmiyyət olaraq şəffaf cəmiyyəti yaratmaq istəyiriksə, sadaladığım qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyətləri, kütləvi informasiya vasitələri daş öz ayağına dəyəndə danışmalı deyil. Ümumilikdə bütün prosedurların demokratiyanın gətirməsi üçün hansı prosedurlar əhəmiyyətlidir? Həmin o prosedurların hamısında iştirakçı olmalıdırlar. Vətəndaş cəmiyyətdə iştirakçı olmalıdır. İştirakçı olunan yerdə artıq
kim günahkardır və o günahkarlıqdan yaranan problemlərin də həllini məhz hamılıqla demək həyata keçirmək olacaq. Elə yeri gəlmişkən başlığa da çıxarmışdıq onu. Xankəndidə partlayışla bağlı. Deməli, mayın 27-sində Rusiyanın sülhməramlı kontingentinin müvəqqəti nəzarətində olan Azərbaycanın Xankəndi şəhərində güclü partlayış baş verib, Tamila xanım. Separatçılara məxsus sosial media seqmentlərində yayılan məlumata görə şəhərdə bir qarajda partlayış baş verməsi nəticəsində bir nəfər həlak olub. Uzun bir xəbərdir, hər halda bu xəbərlər də yayılır Xankəndidən. Demokratiya məsələsinə xüsusilə gələcək, xüsusilə bu dünənki seçkilərdən sonra və Azərbaycan mütləq gəlməliyik. Bəli, sosial şəbəkələrin Azərbaycan segmentində ki, qarşı tərəf, yəni Kılıçdaroğlu, Erdoğanla Kılıçdaroğlu mübarizəsində Kılıçdaroğlu dəstəkləyən və demokratiya carçıları belə deyərdim. Ancaq bugün heç də o demokratiya carçıları eyni müstəvidə, eyni mövqədən çıxış eləmirlər. Ona gələcək. Mən istəyərdim, indi bir sual da aydınlıq gətirək ki, Xankəndidə antitor əməliyyat sizcə yetişirmi? Nəzərə alsaq ki, separatçılar da sizcə tabi olmayacaqsa, Xankəndidə əməliyyat keçirməliyik. Bilirsiniz ki, dünən də bu məsələ ilə bağlı ölkə başçısı Laçında çıxışında da qeyd etdi ki, bizi o yerə gətirib çatdırmasınlar ki, orada əməliyyat keçirdik. Təbii ki, əgər bu kimi hallar baş verəcəksə, separatçılar öz başınalıqlarına davam edəcəksə, Azərbaycan mütləq şəkildə orada əməliyyatlar həyata keçirməlidir. O əməliyyatlar həyata keçirməlidir ki, ərazi bütövlüyü və suverenliyimizin qorunması istiqamətində artıq göstəriş versin ki, separatçılar öz ayaqlarını dəng alsınlar ən azından. Və bununla da yenə də qeyd edirəm ki, bilirsiniz ki, Rusiya sülhməramlı adı altında oradadır. Əslində Rusiya bu sərf eləyir. Azərbaycanla Ermənistan arasında nə qədər bu problemlər baş verəcəksə, separatçılar öz təxribatlarını həyata keçirəcəklərsə, o zaman Azərbaycan və Ermənistan arasında onsuz da birləşməyən bir qırılmalar baş verəcək. Və bu da sülh demək müqaviləsinin imzalanmasının uzadılmasına gətirib çıxardacaq ki, zaten Paşinyan süni şəkildə bunun uzadılmasına həyata keçirdir. Ölkəsində siyasi vəziyyətin dəyişməsini istəyir. Rusiya pərəst qüvvələrin, separatçı qüvvələrin zaten Ermənistan içində, daxilində o 7 partiya, müxalif partiyanın demək olar ki, hamısı Rusiyanın separatçı qüvvələridir və orada fəaliyyət göstərirlər. Paşinyanı bir növ özlərinin asılı vəziyyətdə saxlamağa çalışırlar ki, bununla da xalqın üzərindən oynayırlar. Xalqın hisslərindən oynamağa çalışırlar ki, bilirsiniz, bizim torpaqlarımızın işğaldan azad edilməsi nəticəsində müəyyən, demək, camiyə var ki, Paşinyana qarşı etirazla yanaşır. Amma müəyyən camiyə də anlayır ki, necə ki, biz Ümid Partiyası olaraq İqbal bəy çıxışlarında da Ermənistan xalqına da çıxış edib demişdi ki, siz çəkinin bu mövqelərinizdən, ümumiyyətlə sizin olmayan torpaqlardan, demək, yaşamaqdan çəkinməlisiniz. Bu torpaqlar sizin deyil. Həm də ona görə demişdi ki, valideynlər, erməni valideynlər oturub doğrudan da fikirləşəcək ki, mənim övladlarım gedib niyə görə Füzulidə ölməlidir, niyə görə Ağdamda ölməlidir, niyə görə Laçında, Kəlbəcərdə ölməlidir. O zaman o valideynlər artıq anlayacaq ki, qəbul edəcək ki, hə, o torpaqlar bizim torpaqlarımız deyil. Yəni, buna bağlı geniş bir müraciət olmuşdu erməni vətəndaşlarına. Hətta o müraciətlərdən biri də oydu ki, Xankəndidə və bizim torpaqlarımızda ermənilər yaşayırsa orada evlərini satsınlar, köçsünlər, getsinlər. İstəyir Ermənistana qayıtsınlar, istəyirlərsə də başqa bir üçüncü dövlətə getsinlər. Amma bilirsiniz ki, ondan sonra hətta Xankəndidə belə evlərin satılmasına başlanılmışdı. Bizim torpaqlarımızda belə yaşayan ermənilər öz evlərini satıb getməyə başlamışlar. Bu davam eləyəcək. Bu davam eləyəcək. Və bunun davam eləyəcəyi müddətdə azərbaycanlılar, bizim əhalimiz torpaqlarımıza köçürüldükcə ermənilər qorxaq millətdir əslində. Onların yanında qoruyan biri olmasa, Rusiya olmasaydı çoxdan geri çəkilmişdi. Sadəcə olaraq ermənilər bilirsiniz ki, İllər bundan öncədən, indiyə qədər də, ta qədimdən, ermənilərin əlindən gələn nə idi? Bir kiçik bir millət özünü dənizdən dənizə böyük Ermənistan xuryası ilə yaşayırdılar və çox təəssüflər olsun ki, Azərbaycanda elə bir adamlar da var ki, çox təəssüf olsun ki, siyasi fəaliyyətdə olan adamlar var ki, Ermənistanın böyük Ermənistan adıyla cəmiyyətə sırmaq istəyirdi. Hətta bunu dünya səviyyəsində bir milyonluq kanallarda belə nümayiş etdirirdilər. Həmin o kanalda çox təəssüf ki, Azərbaycanla bağlı mən bir dənə də normal bir video tapa bilmədim. Yəni, məsələ budur. Bu iki qərəzli yanaşmadır. Bilirsiniz, hakimiyyəti kimsə sevmirsə hakimiyyəti, bu demək deyil ki, onlar qılınclarını dövlətə qarşı çevirməlidirlər. Bu doğru yanaşma deyil. Bilirsiniz, məsələn, adicə
Xüsusi bir məqamı nəzərə çatdırmaq istəyirəm ki, dünya şöhrətli türkiyəli sənətkarlar var. Məsələn, onların içində Fazıl Say var idi, digər demək, tanınmışlar var idi ki, xarici ölkələrdə yaşayıb Türkiyə ilə bağlı problemləri oradan səsləndirirdilər. Zaten ikili standartlarla yanaşan bəzi qərb dövlətləri bilirsiniz ki, bundan sui-istifadə edirlər. Biz öz problemimizi evimizin içində həll etməyi bacarmalıyıq. Daha qərb dövlətlərindən mədət ummalı deyilik. Qərbin gətirdiyini qərb aparacaq. Qərbin gətirdiyi cəmiyyətə bir şey verməyəcək. Baxın, məsələn, Gürcüstanda bilirik ki, yaxın keçmişdən danışıram da, yaxın tarixdən danışıram. Gürcüstanda Saakaşvilinin hakimiyyətə gəlməsində qərb böyük köməklik göstərmişdi. Bunu heç kim dana bilməz. Yəni, nə qədər də demokratik seçkilər keçirsə və demokratik seçkinin nəticəsində Saakaşvili hakimiyyətə gəlmiş olsa belə, Saakaşvilinin ən böyük dəstəkçisi qərb idi. Və Saakaşvili sonlarda isə qəbul etmədi ki, onu qərb aparıb, qərb gətiribsə, o hakimiyyətdən getdikdən sonra qərb ona imkan yaratmasa, o hakimiyyətə gələ bilməyəcək ki, bunda bugün Saakaşvilinin həyatı və Saakaşvilinin yəni şəxsinin vəziyyəti göz önündədir. Yəni, ümumiyyətlə, ölkəyə gərək xalqın seçdiyi adam gəlsin, xalqın səs verdiyi adam gəlsin. Biz oturub düşünməməliyik ki, ya sehirli çubuqla kimsə hakimiyyətə gələcək, ya da qərbin gətirdiyi kimsə qərb ölkəmizi idarə edəcək. Qərbin gətirdiyi adam qərbin dəyərləri ilə, qərbin daha doğrusu diktəsi ilə ölkədə siyasət həyata keçirdəcək. Və bunu ən azından hər birimiz nəzərimizdən çıxartmalıyıq. Çox təəssüflər olsun ki, Azərbaycanda da bir qrup kəsim bunu düşünür, qərb hakimiyyətə kimisə gətirsin, Türkiyədə də elə camiyə var. Amma yenə də qeyd edirəm, dünənki seçkilərdə, biz siz dediniz, biz ona gələcəyik, dünənki seçkilərdə kimsə deyə bilməz ki, kimsə iddia edə bilməz ki, Türkiyədə seçimlər saxtakarlıqla həyata keçirildi. Türkiyədə seçkidə saxtakarlıq oldu, dünyanın bütün inkişaf etmiş ölkələrində bu var. Biz bu yaxınlarda Amerika Birləşmiş Ştatlarında təhsil səfərində olanda, orada senatda bizim görüşümüz olmuşdu. Təsəvvür edin, senatorlarla görüşümüz zamanında bizim, məsəl üçün, belə bir fikir də irəli sürdülər ki, onlar bizim Azərbaycanda keçirilən seçkiləri necə keçirdiyini çox gözəl bilirlər. Hətta onunla bağlı belə dedilər ki, bizim ölkədə belə, bizim ştatlarda belə saxtakarlıqlar keçirilir, saxtakarlıqlar olur. Amma bu saxtakarlıq seçkinin nəticələrinə təsir etmir. Əgər bir saxtakarlıq ümumi nəticəyə təsir etsəydi, təbii, bu çox normal haldır ki, qeyd edə bilərik ki, seçkilərdə saxtakarlıq olub. Baxın, Cümhur İttifaqının özü belə çıxıb saxtakarlıqdan danışmır. Amma çox təəssüflər olsun ki, Azərbaycanda CHP demək istəyirdim. CHP-nin özü belə, Millət İttifaqının özü belə, bəli, seçki saxtakarlığından ümumi nəticəyə təsir edəcək bir seçki saxtakarlığından danışmır. Hətta mənim məktəb yoldaşım var, o Türkiyədə DEVA partisində idi, yəni onlar da bilirsiniz ki, Millət İttifaqına dəstək verirdilər. Orada belə adam belə bir status yazmışdı ki, Azərbaycanda kimsə durub desə ki, adam orada özü seçki müşahidəçisi idi, seçkilərdə birbaşa özü iştirak edib. Qeyd edir ki, mən bir də Azərbaycanlılardan kimisə görsəm ki, seçkidə saxtakarlıq eləyib deyir, mən vuracam onu. Yəni, belə bir ifadə səsləndirmişdir, status yazmışdır. Həqiqətən də Türkiyədə adam, yenə də qeyd edirəm ki, demək, Millət İttifaqının dəstəkçilərindən biridir, qarşı tərəfidir, müxalifət idi. Yəni, mən Twitterdən izləmələr olur, mən Twitterdən baxıram, təsəvvür edin ki, CHP-lilərdən olanlar, Millət İttifaqından olanlar nə qədər statuslar yazırlar, fikirlər səsləndirirlər ki, qutularda siz Cümhur İttifaqının nə qədər yüksək səviyyədə bir seçki keçirirdilər. Amma CHP-dən olanlardan, yəni onlar rahat şəkildə biz kimsə istəyirsə, ona şübhə ilə yanaşırsa, mən onun screenlərini də ata bilərəm, linklərini də göndərə bilərəm onlara. Yəni, deməyim odur ki, sözümün canından ibarətdir ki, Türkiyədə seçkilərin saxtakarlıqla keçirilmədiyini deyənlər, yəni ki, nəticəyə təsir edəcək qədər, saxtakarlıqla keçirilmədiyini deyən adamlar qalıb bir kənarda Azərbaycanda CHP dəstəkçiləri özü adamı yandıran bir sinədə, adama çox pis təsir edən məsələlərdən biri də budur ki, Azərbaycanda seçki keçiriləndə bu iddia ilə çıxış edənlərin heç biri ölkədə seçki vərdişini yaradan, elə birbaşa özümüzü qeyd edəcəm ki, 35 sali Xətai 3-cü seçki dairəsində İqbal Azadənin seçkilərində seçkini kimin udmasını dilinə gətirə bilmədilər. Seçkinin nəticələrində kimlər saxtakarlıq edib, ona qarşı çıxış edə biləcək qədər cəsarətləri olmadı. Amma bugün Türkiyədə, bugün burada rahat oturub əlində telefonla Türkiyədəki seçkilərin nəticəsi saxtadır deyənlər çox rahat, demək çox rahatdır. Yəni, həqiqətən
Amerika Donald Trump bir Twitter paylaştı. Twitter'da bir yazı paylaştı. Erdoğan təbrik elədi. Meral Akşener ilə gecə ilə təbrik elədi. CHP daxilindən təbrik. İranda rəisi təbrik elədi. İrandan rəisi təbrik elədi. Yəni CHP daxilindən, yəni hər şey CHP daxilindən şəxslər. Amma qardaşlar o siyasi mədəniyyəti nümayiş etdirmədi hələ ki təəssüf. Rəisi etdirdi, onlar hələ görməmişik. Yəni bu demokratiya CHP bu deyil axı. Demokratiya, liberallıq deyən bu adam məsələn bizdə də bəzən təbrik məsələsinə gəlib nə ortaya qoyur ki, kimsə kimsə təbrik elədi. Təbrik etməyin özü siyasi mədəniyyətdir. Əlbəttə, mədəniyyət. Biz çox təəssüf olsun ki, qeyri-səmimi yanaşırıq bütün siyasi proseslərə. Məsələn, bilirsiniz ki, Zelenski də Ukrayna günü keçirəndə, Ukrayna müstəqillik günündə keçmiş prezidentlərin hər birini yığıb ortaya siyasi mədəniyyət sifarişi nümayiş etdirmişlər daha doğrusu. Bizimkilər də burada demokratiya carçısı olduğunu iddia edənlər status yazırdılar, bəh-bəhlə danışırdılar ki, bəs görürsünüz siyasi mədəniyyət nümayiş etdirilir. Amma bizim ölkə daxilində belə bir mədəniyyət həyat ortaya qoyulanda ki, biz bu mədəniyyəti ortaya qoymuşuq. Təbii ki, bizim o təbrik məsələsindən söhbət getmir. Ümumilikdə çıxışlarımıza da qeyd etmişdik ki, bundan seçki artıq dünəndə qaldı. Hətta Amerikanın Dövlət Departamenti belə çıxışında qeyd edir ki, seçki dünəndə qaldı. Bu gündən sonranı düşünmək lazımdır. Əgər seçkidə total şəkildə saxtakarlıq olubsa, ümumilikdə müxalifət bu faktları ortaya qoymağı bacarmalıdır. Əgər müxalifət seçkilərdə iştirak etmirsə, seçkini boykot edirsə, hansı saxtakarlıqdan danışa bilərlər? Hansı bültenlərin oğurlanmasından danışa bilərlər? 3-5 nəfərin videosu ilə, bəli, Azərbaycanda seçkilərdə saxtakarlıq olub, total şəkildə saxtakarlıq olur. Amma bunu fakt olaraq ortaya qoymaq, bilirsiniz ki, bizim parlament seçkilərində İqbal Ağazadə 2020-ci ilin 9 fevral növbədən kənar parlament seçkilərində 30 məntəqənin 30-unun da ləğv edilməsinin göstəricisi olan, ləğv etmək gərəkdiyinin göstəricisi olan bültenləri ortaya qoydu, protokolu ortaya qoydu, daha doğrusu protokolu ortaya qoydu ki, biz orada seçilmişik. Ondan da əlavə bilirsiniz ki, texnologiya inkişaf etdikcə artıq saxtakarlıq etmək bir o qədər də rahat olmur. Niyə görə? Çünki canlı yayınlar var, canlı yayınlar açılır, məntəqələrdən birbaşa canlı yayınlar açılanda səs vermənin nəticələri görünür, ortada olur və biz onun sayəsində həm də 2020-ci ildə 35 saylı Xətai 3-cü seçki dairəsinin nəticələrinin, saxta seçkilərinin nəticəsini ləğv etdirdik. Təəssüf ki, bugün hələ də orada təkrar seçkilər keçirilmir, keçirilməyib. Bunu bilirsiniz ki, Xətai ilə birlikdə 6 dairədə bugün parlament, daha doğrusu deputat millət vəkili yoxdur. Və ümid edirik ki, bundan sonra Azərbaycanda həm sosial-siyasi iqtisadi vəziyyətinin yaxşılaşdırılması istiqamətində addımlar gedər, həm də biz Ümid Partiyası olaraq ölkədə referendum seçkilərinin keçirilməsinin vacibliyini qeyd edirik. Həmin seçkilərin keçirilməsi nəticəsində keçirilməsindən əlavə maddələr təklif etmişik. Maddələrdən də biri budur ki, proporsional seçki sistemi bərpa edilsin. Ölkədə partiyaların yerini və mövqeyini göstəricisi olan əsas amillərdən biri parlament seçkilərdir, proporsional seçkilərdir. Proporsional seçkilər zamanı artıq majoritar qaydada tək namizəd yox, ümumilikdə partiya çıxış edir və partiyada çıxış etdiyi məqamda əgər udan qazanan, xalqın səsini toplayan partiya parlamentə gedir, toplamayan partiyalar artıq tarixdən silinməyə başlayır. Məsələ bundan ibarətdir. Əlbəttə, biraz öncəki məsələyə qayıtası olsaq, bu baxın, müxtəlif fikirlərə hər zaman hörmət eləmək, sayğı durmaq zorundayıq. Bu demokratiyadan demokratiyanı danışırıqsa, əlbəttə ki, bunlara hörmət eləmək məcburiyyətindəyik. Ancaq səmimidirlərsə. Səmimi deyilsə, burada mən heç birinə də sayğı duymuram fikirlərə. Nəyə görə? Və özlərinə də bildirirəm. Yəni rast düşəndə də deyirəm ki, mən sənin fikrini hörmət eləmirəm. Nəyə? Çünki sən səmimi deyilsən. Səmimi mənə çatanda demokratiya istəmək bu səmimiyyət baxın, deyil. Baxın, Kılıçdaroğlu neçə illərdə o kürsüdədir? Məsələn, neçə dəfə uduzub? Qazanıb, uduzub. Baxın, fərqə baxın, çox incə bir məsələdir. Qazanıb qalmaq diktaturadır, məğlub olub qalmaq demokratiyadır mı? Baxın, məsələ bundan ibarət. Baxın, bəzən bizə apanyetlik etmək olsa, sual verə bilərlər ki, Azərbaycanda da məsəl üçün partiya sədrləri var ki, dəfələrlə qalır. Azərbaycan kimi ölkələrdə, Azərbaycan tipli ölkələrdə, demokratik keçirilməyən şəffaf cəmiyyətin olmadığı ölkələrdə, mən məsəl üçün heç bir halda hansısa bir partiyanın sədri, ümumiyyətlə deyim ki, bu çətinliyi öz üzərinə götürmək çox çətindir, həqiqətən də. Amma Türkiyədə seçimlər demokratik keçirilir. Və Türkiyədə, baxın, kifayət qədər parlamentində CHP-nin üzvləri var. Millət vəkilləri var. Ən əsas tabanlarından biri İstanbulda, Ankaradadır. Bunu bilirik hər birimiz. Və bu zaman əgər sən hələ də
Seçkinin nəticələrin zamanında sən qalib gələ bilmirsənsə, demokrasiyadan danışıb da o kürsüdə qala bilməzsən. Babala TV-də bilirsiniz ki, bu yaxınlarda çox təəssüf elədi mən əslində Oğuzhan Uğur'un tərəfdaş kimi çıxış etməsinə. Yəni birbaşa öz tərəfini göstərirdi. Mən hər zaman o efirə baxırdım və çox sevirdim o efiri. Orada kifayət qədər siyasi Çox uğurlu bir layihədir. Son layihəyə qədər mən çox təəssüf etdim, çünki orada birbaşa tərəfkeşlik nümayiş olundu. Mən o tərəfkeşliyi gördüm nümayiş olunmasında. Ondan sonra da tərəfdaşlıq tərəfkeşliyi demək nümayiş etdirdilər. İstər Twitter üzərindən, istər digər sosial şəbəkələr üzərindən. Bu mən biraz təəssüf etdim buna. Kimisə dəstəkləmək olar, amma media qərəzli və dəqiq iddiasındadırsa, o mütləq şəkildə öz tərəfsizliyini qoruyub saxlamalıdır. Hətta emosiyalarında belə bunu göstərməli deyil. Emosiyalarında bunu göstərirsə, sadəcə olaraq sandıqda bunu göstərə bilər. Bülteni at Kılıçdaroğlu'nun yerinə, amma sən özünün kimi dəstəklədiyini əsla göstərməli deyilsən. Demək, Babala TV-də demək, gənclərdən biri sual verdi ki, Sayın Kılıçdaroğlu, niyə görə illərdir ancaq namizəd olan siz olursunuz? Niyə görə sizdən başqa bir namizəd ümumiyyətlə yoxdur? Niyə görə icazə vermirsiniz? Siz olardınız, siz yox, məsələn, İmamoğlu olardı və yaxud da ki, Muharrem İncə olardı prezident seçkilərində namizəd və s. və laxıra. İndi Muharrem İncə oradan Mansur Yavaş olardı. Yəni, bu sualı verəndə Kılıçdaroğlu əslində bütün efir boyunda çox ikili danışdı. Siyasətçiliyindən istifadə edərək çox mənalı, yəni istədiyin yerə yoza biləcəyin bir fikirlər səsləndirdi. Çox təəssüflər olsun ki, yəni bunu danmaq lazım deyil. Kılıçdaroğlu tərəfdarı olanlar bunu fərqli cür təqdim etməli deyirlər bizə. Məsələn, hətta Azərbaycanla bağlı sual verildiyində belə yenə də onu bir neçə yerə yozmaq olacaq qədər ifadələr səsləndirdi. Nəysə, sözüm nə idi? Kılıçdaroğluna bu sual verildi. Kılıçdaroğlu dedi ki, mən nə yapa bilərəm ki, məni namizəd kimi verirlər. Ancaq son... Yəni, hər kəs mənim bu namizəd... Gənc də çox gözəl ona obyektiv bir cavab verdi ki, siz o zaman Erdoğana diktator deməyin. Erdoğana namizəd kimi görmək istəyən camiyə var. Erdoğanı dəstəkləyənlər var. Onlar da Erdoğanın namizəd olmasını istəyir. Burada bir maraqlı detal var. Məsəl üçün, anket sorğuları keçirildi CHP. Həm də altılı masada ki, kimi namizəd görmək istəyirsiniz? Üçüncü yerdəydi Kılıçdaroğlu, birinci deyil. Və hətta ilk növbələrdə yadınızdadırsa, Akşener masadan ayrıldı ona görə. Masadan ayrıldı, yəni, sonra kim seni seçti? Bəli. Ya, səni yani, seçmədilər axı. Təbii. Yəni, bu məsələlərdə. Biz siz bir qədər bəlkə də... Onu heç ortaya qoya bilmədilər namizəd kimi. Bəlkə də bizim bu dediklərimizi bu Kılıçdaroğlu dəstəkləyənlər, ümumiyyətlə demokratiyanı dəstəkləyənlər yanlış anlayır. Yenə deyirəm, ha. Yox, demokrasiyadan danış. Bu demokrasiya deyil axı. Müzakirə mövzusu tamamilə başqadır. Müzakirə mövzusu nədir? Məsəl üçün proseslərə obyektiv baxmaq lazımdır. Məsələn, Kılıçdaroğlu, biraz öncə qeyd etdiyimiz məsələ. Digər tərəfdən də əgər bu camiya, bu qarşı tərəf bu qələbəni qəbul edirsə və siz də bu günə qədər Türkiyə demokratiya gəlməlidir deyərkən orada nəzərə almadığınız bir 50%-in üzərində bir kütlə var. Və bir cəmiyyət var, bir qrup var. Həmin o şəxslər məhz sözünüzə qüvvət. Bugünkü iqtidarı dəstəkləyirlər. Bugünkü Türkiyə Cumhuriyyətinin rəhbərliyini dəstəkləyirlər. Və eyni zamanda siz buna sayğı duymaq əvəzində, məsəl üçün seçki bitdi, demokratik şəkildə seçkilər bitdisə, demokratik, əgər demokratiyanı müdafiə edirsənsə, sən səmimi olub təbrik eləməlisən ki, qarşı tərəf uduzdu, bu qədər sadə, bitdi. Yoxsa sən buna müxtəlif don geydirmələ, eyni zamanda hətta o dəfrəmzədələrə təhqirləməkdən belə çəkinmirsənsə, mən sənə hörmət edə bilmərəm. Ondan da əlavə, məsələ bilirsiniz nə yerdədir? Mən sizə xüsusi bir məsələni qeyd etmək istəyirəm ki, orada belə televiziyalarda, bilirsiniz ki, TRT-də də Kılıçdaroğlu çıxdı, meydan oxudu demək Erdoğana, onu duelə səslədi. Bütün, necə ki, Anadolu Ajansı demək, Erdoğançı mövqe nümayiş etdirirdi. Eləcə də Anka, Kılıçdaroğluçu, yəni Millət İttifaqı əgər özünün bir növ deyim, daha doğrusu Cumhur İttifaqının PR-ı var idisa televiziya kanalları vasitəsindən, biz onun əksini Cumhur İttifaqı üçün deyə bilmərik. Tunc adlı izləyicimiz yazır ki, diktator ikinci daha doğrusu Cumhur İttifaqı üçün. Aha. Diktator ikinci turda oya gitməz. Yəni, əlbəttə diktator, diktator ikinci tura qalıb. İkinci, yəni əslində Erdoğanı dünyada nədə ittiham edirdilər? Dünya ölkələri dedi ki, diktatorsan, avtoritar rejim demək, hökm sürür Türkiyədə. Diktator olan adam heç bir halda gerçəkdən də vətəndaşımız çox doğru qeyd edir ki, çox əsas bir nüansa toxunub ki, diktator olan adam heç bir halda ikinci tura getməz. Erdoğan
dünyaya demokrasiya dərsi keçdi. Türkiyə cəmiyyəti, bəli. Türkiyə cəmiyyəti dünyaya demokrasiya dərsi keçdi. Mən siyasətdə əsas məsələ bilirsiniz mi nədir? Siyasətdə əsas məsələlərdən biri ondan ibarətdir ki, sən namizəd siyasətçi olan, namizəd olan, aday olan bir nəfər özünü tərif etməklə, özünün nə qədər yaxşı olduğunu cəmiyyətə göstərməklə qazanmır. Namizəd siyasətin təməli əslində budur. Namizədin əslində üzərinə düşən ən böyük vəzifələrdən biri budur. Siyasət kitablarının hər birində demək olar ki, bu barədə yazılıb. Siyasi filmlərdə izləsəniz bunu deyilir. Siyasətçi namizədin üzərinə düşən əsas məqsəd özünün nə qədər yaxşı olduğunu göstərmək deyil. Digər qarşı tərəfin nə qədər pis olduğunu göstərməkdir ki, cəmiyyət deyir ki, ilahi, bu pis adam hakimiyyətə gəlsə mənim başıma hansı oyun açar? Bu, əsas bu, Erdoğandan söhbət getmir. Ümumilikdə tərif budur. Və təsəvvür edin ki, Cumhur İttifaqının, deməli, üzr istəyirəm, Millət İttifaqının ən böyük yanlışı, bilirsiniz mi nə oldu? Erdoğan, demək, Cumhur İttifaqı ilə bərabər Muharrem İncənin qara piyarını aparmaq, Sinan Oğanın qara piyarını aparmaq və bu da hakimiyyətə ən yaxşı sərf edən məqamlardan biri idi. Biri var ki, Millət İttifaqı, Cumhur İttifaqı bir-birinə qara piyarla çıxış etsin. Bir də var ki, hətta demiş olsa belə ki, Sinan Oğan hakimiyyət yönlüdür və s. və ilaxırı bunu demiş olsa belə, Sinan Oğan da başqa bir səs idi, Muharrem İncə də başqa bir səs idi. Muharrem İncəni o vəziyyətə çatdırmaq lazım deyildi ki, adam istifa verib geçsin. Və israrla deməyə çalışırdılar ki, Muharrem İncə ona görə seçkilərdə iştirak edir ki, saraydan pul alıb, saraydan para alıb. Və Muharrem İncənin Babala TV-də izləsəydiniz, görərdiniz ki, onun üzərinə nə qədər gəldilər, nə qədər yürüş etdilər. Və adam bir kəlmə söz dedi. Ya siz mənə, məni nədəsə ittiham etməkdənsə, siz mən hakimiyyətə gələrsəm nə edəcəm suallarını verin. Və Muharrem İncənin seçkilər TV-sində, efirində, Babala TV-də provokasiya edən qadınlar, xanımlar Kılıçdaroğlunun verilişində çox rahat şəkildə oturub, çox normal da suallar verirdilər. Bu kimi halların olması onları uduzdurur. Hər halda bu ümumi seçkin mənzərəsi belədir, tamamilə razıyam sizinlə. Ancaq ümumilikdə bir nəticədə, bir maraqlı bir detal da var ki, qarşı tərəfdən, məsələn, Kılıçdaroğlu da 45%-in üzərində səslə məqlub olub. Bu da Türkiyə seçmənlərinin yəni, yarısı deməkdir. Yəni 25 milyon üzərində insan deməkdir. Hər birinin fikrini hörmətlə yanaşırıq. Burada sadəcə olsa, bu insan ortaya əlbəttə, çıxar, yəni bu bugünkü müzakirəmiz də məsələn ideyaların müzakirəsidir və burada nə qədər səmimidirlər, bilirsiniz niyə görə mən bu məsələni açdım? Çünki bu şəxslər, bu qruplar, bu kəsim sadəcə Türkiyə ilə bağlı məsələlərdə deyil, bir çox məsələlərdə, Azərbaycan üçün vacib milli təhlükəsizlik məsələlərində də bu cür mövqədən çıxış elədiklərinə görə mən daima bu məsələləri qaldırıram. Yəni onlar səmimi deyil və cəmiyyətimiz də bunu belə bilməlidir. Deməli, digər məsələ, mən istəyirəm. Bu, üzr istəyirəm, İpək yolu layihəsində demək, Azərbaycanla bağlı, Azərbaycanın özü ilə bağlı heç bir xətt, heç bir yol, heç bir nöqtə olmadığını göstəricisi olan efirini izləyəndə biz, təbii ki, orada İran var idi və Təbriz var idi də. Bizim Güney Azərbaycanın istiqlaliyyətə qovuşması üçün apardığımız mücadiləyə gülünclə yanaşanlar, bilirsiniz nə deyirdilər? Nə istəyirsiniz ki, Təbriz Azərbaycandır da? Yəni, bu cür qeyri-səmmi, bu cür riyakar yanaşmaq yanlışdır. Aha, çox gözəl. Amma dinən mənim Güney Azərbaycan deyəndə, Təbriz Azərbaycan deyəndə, Təbriz, bəli. İndi digər bir maraqlı məqamda deyimmi? Misal üçün, Suriyalılarla bağlı mən dəfələrlə yazmışam. Bilmirəm, yəqin sosial şəbəkədə də qarşınıza çıxıb mənim yazılarım. Mən də CHP seçməni ilə eyni fikirdəyəm müəyyən mənada. Necə? Qadın və uşaqları demirəm. Ancaq kişi cinsindən olan şəxslər öz torpaqlarına, yəni Suriyaya qayıtmalıdır. Oradakılar da düzdür, Osmanlının tərkibində yaşamış insanlardır. Ancaq bilirsiniz, türklərə yad olduğu üçün torpağı qoyub qayıtmaq, nə bilim, torpaq üçün vuruşmamaq. Amma seçkin nəticəsini bəlirləyən axı onlar olmaq. Yox, onu demirəm. O seçkin nəticəsinə görə demirəm. Başqa nöqtəyə nəzərdən deyirəm. İndi onların təbirincə deyirəm də. Mən də deyərdim ki, kişi cinsindən olan şəxslər qayıtmalıdır öz evlərinə, bəli, orada mübarizə aparmalıdırlar. Çünki orada bizim Məhmədciyimiz döyüşür, məhz həmin o PKK-ya, digərlərinə qarşı. Ancaq başqa bir məsələ, sözünüzə qüvvət. Deyirlər ki, bu seçkin nəticəsini həmin o köçmənlər həll elədi. Qətiyyən belə deyil, ha, qətiyyən. Yəni, bunu Millət İttifaqı özü belə demir, yəni bizimki bəli, ama deyir. Deməli, ona görə araşdırmaq lazımdır da. Deməli, maraqlı bir detal. Biz bugün nədən danışıq separatçılardan, Qarabağdakı separatizmdən? Həmin şəxslərdir ki, deyirlər ki, Azərbaycanın vətəndaşlığını qəbul edib, normal seçkidə imkan verində seçkidə iştirak eləsinlər. Onu onlar, bunu olmaz. Bəli.
Hansıdır demokratiya? Yani siz kime xidmət edirsiniz ümumiyyətlə? Geri sən siz necədir? Qalib gəlməyəndə, məğlubiyyət olanda suçlu axtarırlar. Yox, baxın. Nala mıxa vururlar. Bir türk əsgərinə güllə atmayan Suriyalı Türkiyədə yaşayır və səs vermə hüququ var tutaq ki, müəyyən qisminin. Ancaq Azərbaycan əleyhinə təbliğat aparan, əsgərinə güllə atan, nə bilim, hər şeyi eləmədiyi şey qalmayan erməni separatçısına deyirsiniz ki, Azərbaycan vətəndaşlığını qəbul etsin, gəlsin söz sistemində o da iştirak edəsin. Nə olacaq ki? Bəli. Onu olar, niyə bunu olmur? Bu yanaşma, görürsünüz, riyakarca yanaşmadır. Bəs riyakar, təsəvvür edin ki, özür istəyirəm. Ölkə başçısı çıxış eləyəndə, ermənilərlə bağlı çıxış eləyəndə, sərt danışanda, burada demokratiya carçıları dırnaq arası, nə deyirlər? Deyirlər ki, ermənilərlə belə danışmaq olmaz. Amma ermənilərə vətəndaşlıq veriləcək, orada da struktur, dövlət strukturları fəaliyyət göstərəcək və s. deyəndə deyirlər ki, ermənipərəst mövqədən çıxış edirlər, ermənilər yaxşı yaşayacaq, biz yaşayacaq. Yəni, bugün ikili yanaşma əslində onların qeyri-səminini və riyakarlığını göstəricidir. Bu cür yanaşma olmaz, həqiqətən də yanaşma olmaz. Biz öz torpaqlarımızda yaşayanları oradan qova bilmərik. Amma elə bir situasiya yarada bilərik ki, onlar özləri çıxıb getsinlər. Mən niyə kimisə qovmalıyam ki? Biz onu da onları qovsaq, onlara qarşı antiterror əməliyyatı həyata keçirsək, məhz bizim içimizdə olan baltalar dünyaya car çəkəcəklər ki, ermənilərin haqlarını müdafiə edin. Yəni, bu yanaşmaqla, yəni, yenə də deyirəm, hökumətə olmayan pis münasibətinizi dövlətə qarşı çevirməyin. Bəs onu demək istəyirəm. Yəni, dövlətçilik və hakimiyyət, müxalifət fikrini bir qədər ayırt eləmək lazımdır. Yəni, milli təhlükəsizliyi, dövləti, dövlət elə bir neymətdir ki, bilmirəm, ya bunu anlamırlar, dərk eləmirlər bunun mahiyyətini. Biz 100 il öncə babalarımıza niyə rəhmət oxuyuruq? Onlar bizim əslində, üçün... ləyaqətli mübarizə aparmaq elə bir şeydir ki, hətta düşmən belə sənin qarşısında baş əyir. Yəni, bu cür münasibət sərgiləmək lazımdır. Siz, yenə də deyirəm, demokratik o ölkələr... O cür seçkini belə biz dramatikləşdirdik. Bəli. Heyf. Çox təəssüf olsun ki, bəli. Yəni dostlarımızdan biri Facebookda yazmışdı, Şahin dostumuz yazmışdı ki, siz and verirəm sizi ölənlərinizin görür ki, dincəlin. Türkiyə deyir ki, demokratik seçkilər keçirilib ölkəmizdə. Siz burada deyirsiniz ki, yox, demokratik deyil. Mən orada bir dənə misal yazmışdım ki, demək, Qaçqın.com Əli Həsənovun nəvəsi avtomobil qəzası keçirəndə hamı deyirdi ki, yox, onun nəvəsi deyil, sükan arxasına falan filan. Axırda Əli Həsənov özü çıxıb demişdi ki, nəvəmdir. Siyavuş Novruzov demişdi ki, yox, onun nəvəsi deyil, başqa biridir. Yəni, bizim travma var millət olaraq, travmamız var. Hər iki cəbhədə travmamız var. İqtidarda da travma var, müxalifətdə də travmamız var. Bunu atlatmalıyıq. Bunu da götürüb bir daha biz Türkiyə seçkisini də üzərinə etməli deyirik. Nəhayətində oturub fikirləşməliyik ki, biz bir-birimizə saldırmaqla, biz bir-birimizə düşmən kəsməklə, mən çox təəssüf edirəm. Kifayət qədər dostlar vardı ki, dost saydıqlarım, dost kimi yanaşdıqlarım var idi ki, bu seçkilərdə az qaldılar topa gülləyə tutsunlar məni, şəxsən məni məsələn. Ona görə məsəl üçün bu cür yanaşmalarda çox üzücü bir haldır və bu ilə də demokratiya olmur. Demokratiya, mən o bir dənə şəkil paylaşmışdım, mən bir müəllim uşaqlara deyir ki, bugün demokratiya dərsi keçəcək. Uşaqlar deyir ki, niyə? Deyir, çünki mən belə istəyirəm. Əlini belə vurur masaya, deyir ki, çünki mən belə istəyirəm. Demokratiya bu deyil. Demokratiya, bütün əslində hüquqi dövlət uğrunda biz mübarizə aparırıq. O hüquqi dövlət ki, orada hər kəsin haqqı qanunla verilsin. Hər kəsin haqqı qanunla verilməlidir. Osmanlının ədalətindən böyük demokratiya var idi. Yəni, bu dövlət onda Osmanlının varisidir. Bu dövlətə sən demokratiya dərsimi keçəcəksən. Sən ümumiyyətlə, sözünüzə qüvvətli, demokratiya o qədər fərqli bir məfhumdur ki. Demokratiyanı hakimiyyət dəyişdin, qoydun demokratiya gəlmir. Demokratiya buradadır, beyindədir. Və burada İnsanların da çox təəssüf olsun ki, Atatürkdən istifadə edərək CHP-ni Atatürk deməli, varisi olduğuna görə, Atatürkçülük mövqeyindən çıxış edərək sui-istifadə edirlər bu cümlələrdən. Amma CHP zehniyyəti Atatürklə birlikdə, CHP ilkələri Atatürklə birlikdə məzara gömülüb. Kimsə mənə iddia ilə çıxış edib deyə bilməz ki, Kılıçdaroğlu Atatürk ilkələrinin davamçısıdır. Kılıçdaroğlu əslində uğursuz bir namizəd idi. Onlar özləri də qəbul edirlər. Və məsələ bilirsiniz mi nədir? Məsələ budur. Kılıçdaroğluya səs verənlərdən Erdoğana səs verənlər arasında fərq buydu. CHP-yə gedib Millət İttifaqında səs verənlər dedi ki, nəysə, belə verirdilər səsi çıxırdılar. Amma Erdoğana rahat şəkildə gedib səs verirdilər. Bax, məsələ budur, problem budur. Əslində, çox maraqlı. Deməli, orada Kılıçdaroğluna ona görə səs vermişdi. Erdoğanı istəməyənlər Kılıçdaroğluna səs vermişdi.
Kılıçdaroğlu'nun sevdiklerine göre değil. Demokrasiya bu değil. Ve bununla da elde her hansı bir demokratik demek cemiyet, şeffaf cemiyet yaratmak mümkün değil. Necə ki Belarus'ta hatırlayırsınızsa Lukaşenko'ya hanımın adını unuttu, soyadını unuttum. Seçkilərdə Belarusiyada Lukaşenko çox özür istəyirəm, xanımın soyadını unutdum. Lukaşenkoya səs verməyənlər o xanıma səs vermişdilər. Həyat yoldaşını unutdular və orta hardansa bir gəldi ortaya çıxmışdı o xanım. Yəni hansı uzun bir siyasi fəaliyyəti yox idi onun. Onu istədiklərinə görə səs verməmişdilər ona. Lukaşenkanı istəmədiklərinə görə səs vermişdilər. Neyse, yəqin ki siz ona unuttum, baxa bilərsiniz. Mən soyadını unuttum onun təsəvvüsü ki, səhər ilə o ilə bağlı mən tezislər yazanda o yadıma düşmüşdü. Bax, məsələ budur. Mən istəmədim, o düşmənimin düşməni mənim dostumdur demək mövqeyi ilə ölkə idarə etmək olmaz. Aha, Tixanovskaya. Hə, Tixanovskaya. Tixanovskaya, bəli. Ona digərində də var idi, Moldova'da oxşar qadınlar bir ara axınlar oldu. Bəli, əsas rəqib Tixanovskaya'dır. Tixanovskaya'da ona görə səs vermişdilər ki, cəmiyyət bəyəm Tixanovskaya tanıyırdı ki, cəmiyyət sadəcə Lukaşenkanı istəmədiyinə görə Tixanovskaya səs vermişdilər. Orada da bir fərqli bir məqam var idi əslində. Bilirsiniz, Belarusdakı proseslər həm də bilirsiniz nəyi özündə ehtiva edirdi. Deməli, Belarusda Lukaşenko, bugün misal üçün Putinin yanında olan o Lukaşenko, Aleksandr Lukaşenko, bir zamanlar tamamilə qərbə tərəfə tutmuşdu. Bir çox məşhur açıqlamaları var idi. Çıxıb deyirdi ki, biz sən necə müttəfiqsən ki, Rusiyaya deyirdi, 4 il, 5 il, 6 il bundan öncə. Sən necə müttəfiqsən ki, Avropaya satdığın qiymətə qazın, mənə eyni qiymətə satırsan. O zamanlar çox ciddi qarşıdurmalar yarandı, fikir aralıqları yarandı. Putin cavabını verdi. Putin onun cavabını verərək, bəli. İlham Əliyev dəstək oldu, çox ciddi kifayət qədər dəstək bəli. Oldu Lukaşenkoya və bu gündə onu elə qucaqlamaq da boşda deyil. Çox sevir həqiqətən bu Azərbaycan rəhbərliyini Lukaşenko. Yəni o zaman da Rusiya nə elədi? Qərb Rusiya ilə iş birliyinə görə dəyişmək istəyir Belarus hakimiyyəti. İndi fikir verin. Öz qucağına seçki keçirilir. Eyni şeyi Ermənistanda da eləmişdi. Öz qucağına elə elədi ki, Lukaşenko Belarus hakimiyyəti Rusiyanın qucağına düşdü. Və bu qərbin səhvi idi. Bu qərbin buraxdığı ciddi səhvi idi. Lukaşenkonu devirmək üçün deməli həmin o fiqurlar yarandı, çıxdı ortaya, namizəd oldular. Bilirsiniz, namizədlərdən biri kim idi? Qazpromun rəhbəri. Bəli. İndi bu Qazpromun rəhbəri Putinlə icazə seçkilə iştirak edə bilərdi. Təbii ki, yox. Yəni Lukaşenko, bugün Lukaşenkonun Rusiyanın yanında olması qərbi səhvidir. Və yanlışlıqlar eləyir. Bugün Ukraynada da sadəcə olaraq dəstək verir. Ukraynanın bu qədər savaş uzatmasının, ayaq üstə qalmasının səbəbi təbii ki, qərbdir. Amma hələ də yəni, Ukraynanın qalib gəlməsindən daha çox Rusiyanın demək, gücünün azaldılması istiqamətində, dizinin yerə bükülməsi istiqamətində addımlar atır və bununla da əziyyət çəkən Ukrayna xalqıdır. Təbii ki, vaxt gələcək, Putin onsuz da müharibəyə başlayanda məğlub olmuşdu. Əsas məsələlərdən, əsas məqamlardan biri budur ki, Putin zaten çoxdan o müharibəyə başlayanda məğlub olmuşdu. Hətta dünyada Putini bağışlasalar belə Slavyan dövlətləri, Slavyan xalqları əsla Putini bağışlamayacaq, çünki o Slavyan xalqlarının arasına düşmənçilik toxumu səpdi. Məsələ soyqırım. Belə, hörmətli Tamilla xanım, sizə təşəkkürümü bildirirəm, minnətdaram dəvətimi qəbul etdiyinizə görə. Ümid edirəm, çox maraqlı efralındı, mən də çox bəyəndim, izləyicilərimiz də çox bəyəndilər. İzləyicilərimizə çox təşəkkür edirəm bizə baxdıqlarına görə. O dəyərli qızıl vaxtlarını istirahət günü dayırıb bizə baxıblarsa, çox təşəkkür edirəm hər birinə. Bir daha təşəkkür edirəm, minnətdaram, var olun Tamilla xanım. Dəyərli Reaksiya TV izləyiciləri, qeyd edim ki, bugünkü efirimizin qonağı Ümid Partiyası sədrinin müavini çox hörmətli Tamilla Qulam idi. Dəyərli tamaşaçılar, son olaraq hər birinizdən xahiş edirəm, yayımı maksimum şəkildə bəyənəyə paylaşaq. Kanalımıza abunə deyilsiniz, abunə olmaqda unutmayın. Yenidən görüşmək ümidlə. Sağ olun, salamat qalın.